Hava nəqliyyatında Baş Gömrüq İdarəsinin əməkdaşları küllü miqdarda narkotik vasitənin qaçaqmalçılıq yolu ilə ölkə-arasına gətirilməsi cəhdinin qarşısını alıblar. Belə ki, İstanbul-Bakı aviaryəsi ilə gələn Azərbaycan Respublikası vətəndaşı Şahverdiyeva və Samirə İlham qızına məxsus çamadan rentgen aparatından keçən zaman monitorda şübhəli təsvirlər müşahidə edilib. Yoxlama zamanı çamadanın içərisindən malların aşkar edilməsini çətinləşdirən üsullardan istifadə etməklə gizlədilən şirniyyat paketlərindən 13 min 650 ədəd pregabalin 3 büklümdə 552,9 qram narkotik vasitə kokain silindr formalı qutudakı yerfıstığının altından 283 ədəd metilen dioksimetamfetamin Uşaq yeməyinin içinə yerləşdirilmiş 2 bükümdə 971,5 qram psixotrop maddə metamfetamin aşkar edilib. Dövlət Gömrük Komitəsi Əməliyyat İstintaq Baş İdarəsinin İstintaq və Tədqiqat İdarəsinin əməkdaşları tərəfindən narkotik vasitələrin çatdırılmalı olduğu şəxsləri müayinə etmək üçün keçirilən əməliyyat tədbiri nəticəsində cinayətkar qrupun üzvləri Şahverdiyeva Samirə İlhamqızı, Səfərov Cəmil Cəlal oğlu və Salmanov Samir Kamil oğlunun qeyd edilən cinayət hadisəsini törətmələrinə əsaslı şübhələri olduğundan şübhəli şəxs qismində tutulub. Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 206.3.2, 234.4.1, 234.4.3 və 240.3.2-ci maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək onlara həmin maddələrlə ittiham elanı edilib və Yasamal Rayon Məhkəməsinin qərarına əsasən barələrində həbs qət imkan tədbiri seçilib.